keçmiş dövr, keçmiş dövr elə idi ki, indi o vaxtı biz uşaq olardıq, mən indi 81-82-ci illərdə. O vaxtlar, o vaxtın ab-havası, bayramlar yaxşı keçirdi. Baxırdın, həmi əminamanlıq idi, cəmaat biri-biri ilə mehriban idi. İndi istilik yoxdur, insanlarda istilik yoxdur. Baxırsan bələnçinə, heç kim biri-birinə, sən qonşu-qonşudan, məsəl üçün, gizlin iş görür. Qabaqla biri-birinə evinə gedərdilər, cəmaat, qonaqlı, bayram təbrik edir. İndi heç kim, hər kəsən girir evinə, bağlandı, qapıyıb, çox. Xalqın əhval-ruhiyyəsi ilə bağlıdır, mən belə düşünürəm. Yəni, bu müharibədən sonraki vəziyyət, şəhidlərimizin olmağı, hal-əhval-ruhiyyə qalmayıb xalqda. Mən belə düşünürəm, yəni, budur səbəbi. Qabaq daha çox xoş keçirdi bayramlarımız, çünki qabaq qəmli insanlarımız daha az idi da. İndi analarımızın çoxu ağlayır, ailələrimiz başçısız qalıb, uşaqlar atasız qalıb. Yəni, bu əhval-ruhiyyə ilə bayram keçirməyə heç kimin halı yoxdur, mən belə düşünürəm. Demək, insanlarda da dəyişiklik var, mühitdə də dəyişiklik var. Nə bilim, insanların elə bir ki, müəyyən hissəsi bərabərlik döyülü da indi. Bərabərlik, o vaxt bərabərlik idi. Hamının elə bir ki, gücü çatırdı bayram keçirməyə. İndi o dərəcədə döyülü. Müharibə də düşdü, müharibəyə görə də elə bir ki, insanlarda çox ruhları aşağı düşdü insanların, kədərləndi çox insanlar. Onun üçün də demək olar ki, insanların çox hissəsi kədərlidir. Onun üçün də deyərəm ki, bax, bayramlar ona görə də aşağıdır, aşağı səviyyədə keçirilir. Hər şeydən qabaq sualınıza cavab olaraq bildirirəm ki, cəmaatın iqtisadi durumu imkan vermir ki, bayramları ibtidaidən yaşımızın ilə dövrdür ki, görmüşük də. Hamısı iqtisadi durumla əlaqədərdir. Əhval ruhiyyə daha da qalxıb. Daha bu qələbəni qazanmışıq bu boyda, 30 ildən sonra. Bundan yaxşı nə ola bilər? Hələ gələcəkdə daha da bundan da yaxşı olacaq. Çünki o qədər hər yeri düzəldirik, tikirik. Uşaqlar daha da... Görün, bayramları necə keçirirlər məktəbdə? Əla, əla, kostyumla, baş paltarla, bütün nə lazımdır, hər şey. Yo, çox yaxşıdır, mənim üçün çox yaxşıdır. Əvvəlki vaxtla indiki vaxt zamana dəyişib sadəcə. İnsanlar eyni insanlardır, ancaq zamana dəyişib də. İndiki zamanənin elə bil ki, tələbi başlamam başqa cürədir. Zamana dəyişib istə doğru əlbəttə ki, heç nə yaxşı gözləmək o, mümkün deyil, yaxşı heç nə görmür. Azərbaycan xalqının ən yaxın dostu, qardaşı, eyni dini daşıyan, eyni dili daşıyan Türkiyə kimi nəhəng dövlətdə, məmləkətdə böyük faciə baş verdi. 50 mindən artıq adam həyatını itirdi, 100 mindən adam yaralandı və o həmin yaraları sağalması, yəni evlərlə təmin olunmağı, ayaq üstə qalxmaqları hələ bir 10 ildə davam eləyəcək. Bax, mənim fikrimcə, bizdə bu şəhərin içində Novruz bayramının təmtəralı qeyd olunmamasının bir səbəbi odur.